En evvela Ermənistanın özünde de problemler mövcuddur. Hem daxili siyasi problemler mövcuddur. Hem Ermənistan hələ də revanşist xislətli insanlar müxalifətdə olsun, digər təşkilatlar olsun mövcuddur ve onlar da zaman zaman Paşinyan hakimiyyətinə direniş göstərirlər və hətta təxribatla da məşğuldurlar. Son zamanlar bilirsiniz, ləğv olmuş, ümumiyyətlə mövcud olmayan dırnaq arası Dağlı Qarabağ Respublikasının orada nümayəndələri Şahramanyan başda olmaqla baş qaldırmağa başlayıblar. Bunun Paşinyan hakimiyyətinə xeyri və ziyan tam başqa mövzudur. Mən düşünürəm ki, tamamilə ən əvvəl özlərinə ziyandır. Nəyə görə? Çünki belə baxsaq ki, bunun Azərbaycanın dəxli yoxdur. Hüquqi tərəfdən mövcud olmayan bir qurumun yenidən dirçəlməsi mümkün deyil. Yəni, ölünün yenidən xortlamasını oxşayan bir məsələdir. Bu mümkün deyil. Artıq bu məsələ mövcud deyil deyə Azərbaycanla olan tərəflərində demək olar ki, heç bir əlaqəsi yoxdur. Bu, Ermənistanın daxili siyasətində və hakimiyyətində ziyan ola bilər. Əgər Paşinyan bunu düzgün hesablasa, onların baş qaldırması artıq orada bir ikinci bir qrupun güclü bir qrupun yaranması üçün dəstək ola bilər ona, digər qüvvələr tərəfindən, bu Avropada ola bilər, Rusiyada ola bilər, təsir göstərirlər və Paşinyanın hakimiyyətinə problem baş ağrısı yarada bilər. O mənada bu qüvvələrin dirçəldilməsi daha doğrusu, oyuna salınması hiss var, hiss olunur və bu Paşinyanın konkret hakimiyyətinə ziyanlıdır. Əgər bunu düzgün anlasalar. İkinci məsələ, burada nələr ola bilər? Ermənistan hal-hazır ki, məsələdə konkret olaraq ərazilərin, bilirsiniz ki, 8 kənd məsələsi var, hələ də işğalda olan Azərbaycanın və bununla bağlı olan məsələlər açıq durur. Hələ kəlliyini tapmayıb, Azərbaycanın konkret mövqeyi var, Ermənistan isə burada hələlik öz fikirlərini açıq və konkret söyləmir. Yenə də biz söhbətlərdə baxsaq, danışlara baxsaq, bəyanatlara baxsaq, Ermənistan ikili siyasət oynayır. Bu mənada hələ konkret mövqeyi yoxdur. Məsələlərin biri budur. İkinci məsələ Ermənistanın konstitusiyasında problem var. Ermənistan konstitusiyasında hələ də Böyük Ermənistan, bu da Türkiyə və Azərbaycan ərazilərinə. Ərazi iddiaları davam edir. İddiaları hələlik var. Cərbində Ağdağ məsələsi. Yəni bunlar özü də referendum məsələsi ilə Ermənistandan bu məsələ təmizlənməlidir. Yəni Ermənistan gələcəyə çox normal, açıq dövlət olmaq istəyirsə, revanşist məsələlərdən, Böyük Ermənistan, Hayasan və digər bu xülyalardan artıq kənar durmalı və konkret yeni çağırışa cavab verilən ölkə qurmalıdır. Və bunun üçün Kürən Paşinyan qabağında hələ görəsi işlər çoxdur. Qarşıdan seçkilər gəlir, Paşinyan daxili auditoriyada hesablayan məsələləri həll etməlidir. Rusiya ilə olan münasibətləri formalaşdırılmasına ehtiyacı var və bunlar hər biri bugün Paşinyan üçün çox qayğılı məsələlərdir. Və bu və xırda detallar var ki, hələ onunla konkret olaraq o dediyi 25-30% məsələsi öz həllini tapmır. Amma bu Ermənistanın fikridir. Digər kanallarla Azərbaycan və Ermənistanın danışıqdan gedilməsi şübhəsizdir və bunun nümunəsi bu yaxınlara iki ölkə ortaya qoydu. Vasitəçisiz, heç bir dövlətin müdaxiləsi olmadan iki ölkə çox yaxşı bir xoş məram ortaya qoydu.